Dəyərli izləyicilərimiz, indi təqdim edəcəyimiz xəbər sizi sözün əsl mənasında şoka salacaq. Amma istərdim ilk öncə, bəli, izləyirik. Buradakı gördüyünüz uşaq qidasıdır və bu uşaq qidasının içindən qum çıxdı. Məhz Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə Malyutka 2 əmtəə nişanlı uşaq qidası ilə bağlı şikayət daxil olduğu və qurumun nümayəndələri Baş Prokuror yanında Korrupsiya qarşı mübarizə baş idarəsinin əməkdaşları ilə birlikdə əməliyyat tədbiri həyata keçirib. Uşaq qidasından tapılan yad cisimlərin isə nə olduğu yaxın günlərdə bilinəcək. Biz də sizə bu barədə xəbər verəcəyik. Bakıda marketlərdə satılan Malyutka 2 əmtəə nişanlı uşaq qidasının içərisindən yad cisim və qum aşkar edilib. Qida Təhlükəsizliyi Agentliyinin mətbuat katibi Aysel Fərziyeva deyir ki, araşdırma zamanı müxtəlif satış məntəqələrində eyni adlı uşaq qidalarına baxış keçirilib və yad cisimlərin mövcudluğu üzə çıxıb. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları Malyutka 2 əmtəə nişanlı uşaq qidalarının mənbəyinin araşdırılması istiqamətində fəaliyyət göstərirlər. Yəni, idxalçı şirkətlərin anbarlarına, satış müəssisələrinin anbarlarına, mağazalara, marketlərə, apteklərin anbarlarına, həmin satış müəssisələrinin özlərinə yoxlamalar təşkil edirlər. Sırf bu uşaq qidalarının mənbəyinin aşkarlanması istiqamətində və bir məsələni xüsusilə qeyd etmək istəyirəm ki, vətəndaşlardan xahiş edirik ki, çox diqqətli olsunlar. Uşaq qidalarının tərkibinin yoxlanması üçün götürülən nümunələr Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına göndərilib. Yaxın günlərdə qablaşdırmanın içərisindəki yad cisimlərin nə olduğu bəlli olacaq. İlkin olaraq orqanoleptik göstəricilər təyin olunaraq maddənin uşaq qidası olmadığı müəyyənləşdirilmişdir. Bundan irəli gələn digər zəruri müayinələr hal-hazırda aparılmaqdadır və müayinə nəticəsi müayinələr bitdikdən sonra yalnız həmin maddə barədə, daha doğrusu həmin maddənin nə olduğu barədə məlumat verilə bilər. Bu arada sahibkarlardan araşdırmanın nəticəsi məlum olana qədər bu qidaları satış şəbəkələrindən çıxarmaq xahiş olunur. Ekspertizanın nəticələri bəlli olana dək və yoxlamalar yekunlaşana dək satış şəbəkələrindən çıxarsınlar və bu işə Qida Təhlükəsizliyi Agentliyi bundan sonra da nəzarət edəcək və bu istiqamətdə yoxlamaları davam etdirəcək. Satış şəbəkəsində qablaşdırmasının pozulduğu bir uşaq qidası gördükdə və ya bunun istehsalı prosesi ilə bağlı hər hansı bir məlumatları olduqda bizə məlumat versinlər. Eyni zamanda valideynlərin nəzərinə çatdırmaq istəyirəm ki, mən uşaq qidaları alarkən bu kimi hallarla rastlaşmamaq üçün mütləq etiket məlumatlarını oxusunlar və qablaşdırmanın tamlığına nəzarət etsinlər. Qeyd edək ki, Malyutka 2 əmtəə nişanlı uşaq qidaları ölkəmizə Polşadan idxal olunur. Əhməd Məmmədov, Ramin İsmailov, ATV Xəbər.